Aprelin 3-dən 4-ünə keçən gecə Bakıda Nəsimi rayonundakı Təzə bazar adlanan ərazidə yanğın olub. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yanğın 800 kvadrat metrlik sahəni əhatə edib. Hadisə bazarın geyim əşyaları və meyvə-tərəvə satılan hissəsindən başlayıb. Tez bir zamanda geniş ərazini əhatə edib. Yanğının səbəbləri haqqında hələ ki rəsmi məlumat verilməyib. Amma bazarda çalışanlar hadisənin qısa qapanmadan baş verdiyini ehtimal edirlər. Sahibkarlar yanğın nəticəsində onlara xeyli ziyan dəydiyini deyirlər. Valla malı nə bilirsən, almışsan, vurmuşsan, alını satırsan, atır. 5.000, 6.000, nə bilim, maldır da, alıb yığmışıq, yanıb kül olur. Qısa qapanmadan olur, hamımızın yeri var, hamımızın və yanıb. Bir biz deyirik, çox başına deyirik. Harada olsa bir hesablayanda bizlər 2.000-ə yaxın. 2.000-dən əsədə yuxarıda açılır, bir ziyan dəyirdi. Burada söhbət oradadır ki, indi də oradan-buradan tutaqlı qura qoymuşdur. Hələ heç bir şey, bir söz deməyik də. Görək indi, gözləyirik. Hələ gözləyirik ki, nəsə desinlər. Reportaj hazırlanan zaman sahibkarlara hər hansı yardımın ediləcəyi, kompensasiya verilib-verilməyəcəyinə dair açıqlama olmayıb. Sahibkarların özləri sığortalarının olmadığını, amma bazar rəhbərliyindən bir kömək umurluqlarını bildiriblər. Təzə bazar adlanan sözü gedən ərazinin ümumi sahəsi 1,5 hektardır. Yanğından zərər görməyən hissədə alış-veriş öz axarı ilə davam edir.